Vacib xəbərləri qaçırmamaq üçün kanala abunə olun. Binəqədi rayonun Biləcəri qəsəbəsində güclü yangın hadisəsi baş verib. Belə ki, iyul ayının 17-si Bakı şəhəri Binəqədi rayonun Biləcəri qəsəbəsində qatar deposunda güclü yangın olub. Yangın nəticəsində Azərbaycan dəmir yolları QSC-nin Biləcəri dəmir yol deposunun ərazisində dəmir yol xətti boyunca 600 metr kvadratı sahədə quru od, 50 ədəd taxta şpal, taxta tullantıları, ərazidən keçən 8 metr elektrik kabeli və 15 ədəd ağac yanıb. Yangın geniş əraziyə yayılmasına imkan verilmədən qısa müddətdə söndürülüb.